Salam əziz izləyicilərimiz, Xırdalan şəhərində prospekt yolunun tam kənarında, Heydər Parkına yaxın, bazara yaxın, prospekt yola baxan gözəl bir skvaznoy, kupçalı, 146 kvadrat belə bir mənzil çıxıb satışa. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağından balkona çıxışı var, iki tərəflidir. Burası balkon hissəsidir, görürsüz. Keçək digər otaqlarla tanış olaq. Zalı demək olar ki, çox böyükdür, həddindən artıq. Orijinal 3 otaqlı bir mənzildir, 146 kvadrat, əziz izləyicilər. Koridorunu görürsüz, əsas giriş qapısıdır burası. Koridorundan otaqlara bölünür. Hamam sanuzeli ayrı-ayrılıqda yerləşir və burası bir yataq otağıdır. Balkona pəncərəsi var, əziz izləyicilər. Və burada bir yataq otağı. İki tərəfli balkonu var. Nəzərinizə çatdırım, skvaznoy bir mənzildir. Yel çəkəndir. Tam prospekt yola baxır, əziz izləyicilər. Hündür mərtəbə binanın orta mərtəbəsində yerləşir. Burası balkon hissəsidir. Mənzil sahibi balkonunu bağlayıb. Və burası sanuzel hissəsidir. Burada isə hamam hissəsi yerləşir. Çox böyük, geniş hamamı var, əziz izləyicilər. Və burası mətbəx hissəsidir. Mənzilimizi yenə açıqlayım. 146 kvadrat, kupçalı, hündür mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Tam prospekt yolun kənarı. Skvaznoy bir mənzil. Hər iki tərəfdə balkonu var, əziz izləyicilər. Bütün otaqlardan da balkona çıxışı var. Mətbəxindən də balkona çıxışı var. 146 kvadrat, kupçalı belə bir gözəl mənzildir. Mətbəx mebelini görürsünüz, boy ha boy. Yəni quraşdırılıb, əziz izləyicilər. Mənzilimizin qiymətini açıqlayacağıq şərh bölməsində. Bu mənzilə baxmaq istəyənlər, tanış olmaq istəyənlər kanalımıza abunə olun. Nömrələrimizə buyurub əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər. Var olun, sağ olun.